Salam əziz azarkeşlər, bu günlərim azarkeş gündəliyinin növbəti buraxılışını izləyirsiniz. Bugün böyük gündür, bayramdır. Çünki mənim doğma şəhərim Sumqayıt şəhərində Sumqayıt komandası mənim doğma klubum olan Neftçi komandasına qarşı oynayır. Bu adi Premier Liqa oyunu deyil, çünki bugün Mehdi Hüseynzadə adına Sumqayıtda böyük bir stadion olan, stadionun açılışı olacaq həm də ilk oyunu keçirdir və bu maraqlı oyundan öncə konsert olacaq, sonra maraqlı futbol olacaq. Amma bizim başqa daha dəyərli insanlarla görüşümüz var. Qocaman, əzəli, əbədi Neftçi azarkeşləri var. Onlar Sumqayıt şəhərinə qonaq gəliblər. Biz onlarla görüşəcəyik Allahın izniylə. Və mən onlarla görüşəcəm, söhbətlər eləyəcəm, xatirələri yada salacağım. Və bunu sizlə bölüşəcəm, inşallah. Gələk görək nə olur axı. Bura Sumqayıtın ən qəşəng dəniz qırağı, balıq yerlərindən biridir, dəniz dadı. İndi gəlmişik bura, burada bizim Müşfiq əmi qarşılayacaq. Əslən Bakılıdır, yəni Neftçi azarkeşidir. Hətta bir neçə dəfə Neftçinin məğlubiyyət səbəbi olaraq onun sağlığında da problemlər yaradıb. Evdən qoymurlar onu futbola baxmağa. Həm Neftçi azarkeşisən, həm Sumqayıt sakinisən. Sağ ol. Bugünkü oyun barədə, ümumiyyətlə, Neftçi haqqında nə deyə bilərsən? Neftçi həmişə bilimli olub, adına layiq oyun göstərib. Ucuzmağından, udmağından asılı olmayaraq, həmişə Neftçi qəlbimizdədir. Öpürəm bağrıma basıram. Böyüyündən kiçiyinəcəm, bütün Neftçi azərkeşlərini öpürəm bağrıma basıram. Sağ olun. İncədə görə qonaqlarımız kimdir? Mənim kimi qırmızı ol, həyasız ol. Həyasız bacarmıqdan, eyni bir deyil. Sən azərkeş belə abur ola bilməz. Şübən olmalı. Abi, ingilis azərkeşdə biraz centilmenliyi var. Denən ki, Toyota Prius-u abqara eləyəcəm. Bir danışırsan, mən daşarım. Mən təkəri sağlayayım. Danış, abi, buyur. Nə danışırım, məqə, can? De. Can cənnəti. Sumqayıta gəlmişsən, çox xoş gəlmişsən. Sumqayıta döyüm, nasıl olsun dayam? Allah bu kişinin canını sağlayır. Adət halını alıb, artıq qısaca elə bunu deyim, sənin vasitəyə müraciət edək də. Neftçi azarkeşləri bundan sonra hamısı dəvətlidir. Düzü Nemetskidir, amma indi daha belə olmalı. Bu kişinin yükləmək olmaz da, yəni vaxta qalmışdır. Dəvət edir, sağ olsun, var olsun. Hər Sumqayıta oyunundan sonra, daha doğrusu qabaq, özür istəyirəm, qabaq. Çalışırıq oyundan tez qabaq gələk. Nasıl olsun da, Tazı Zeynaldı Tağıyev qəsəbəsində, nasıl olsun biraz köhnələrdəriyik də burada, biz köhnələrdəriyik. Yunus kişinin yerində gəlirik balıq yeyirik, artıq uca adət alınır, ənənə halını alır. Ondan sonra gəlirik, biz balıq yerində qüvvətə gəlirik, yeyirik Sumqayıtın oyuna. Gələk bizim oradakı o temperamentimizin qarşısını almaq üçün bu restoran bağlanır. Bu balıqda enerji yığıb cumhuruq stadiona. Bojeviç, tıqrasavçik. İnşallah. Rəşad, 5-2 amı sən dedi. Mən də sağ olun, sağ olun. Bu kimi? Mənim deyil. Müşfiq əmi? Mən də dəfələrlə çağırıb. Müşfiq əmi çəkərdim. Müşfiq əmi çəkərdim. Mənim sözümün canı odur ki, Neftçi azərkeşlərinin böyüyündən kiçiyəcəyən hamısının hər birinin qarşısında baş əyirəm. Qürur duyuram Neftçi azərkeşlərinin. Neftçi ürəkdir, ürək. Neftçi deyəndə yəni, insan neftçili olmur, neftçili də olur. Əsl neftçili, neftçili də olur. Neftçiyə ömrü boyu, udmağından asılı olmayaraq yanında olmuşuq. Axıracan da yanında olacaq. Bir söz, biz yoxkən neftçi var idi. Biz olmayacaq, neftçi yenə olacaq. Neftçini yaşadaq, neftçi ilə qürur duyaq. Yəni, neftçi axıracan azərkeşdir, ölünə qədər neftçi. Hər bir oyundan, udmağından asılı olmayaraq neftçinin yanında olmuşuq, olacaq orada. Uğurlar neftçimizə. Var olasın, qal. Var olasın. Belə qardaşlarla, necə deyərlər, belə dostlarla, belə neftçili azərkeşlərlə fəxr edirəm. Qarşılarına baş əyirəm hamısının. Çox sağ ol, var olasın. Çay. Əslində, futbolun, Azərbaycan futbolu eniş dövründə də olub. Hal-hazırda da yüksəlişə doğru gedir. Artıq elə bu iş, necə deyərlər, xətti neftçi astı da Avrokuboklara və bu davam elədi. Biz çöküşündə də fərqi yoxdur. Bir fərd olaraq, bir neftçili azarkeş olaraq həmişə yanında olmuşuq. Bizdən sonraki insanlara da bunu aşılamışıq ki, bayaq Müşfiq əmi qəşəng bir söz dedi ki, bizdən əvvəl də neftçi olub, bizdən sonra da neftçi olacaq. Sadəcə olaraq azarkeşlərin sadiqliyi bu komandanı həmişə güclü saxlayır. Hay zamansı.
Və bu azarkeşlər də, qocaman azarkeşlər bugünkü gündə də, yəni işlərini səhmana salıb bu oyunlara gəlib baxırlarsa, demək futbola dəyər verirlər, qiymət verirlər. Sadəcə qalır futbolçuların gözəl şəkildə bizim klubun o ağ-qara rəngini, o loqosunu şərəfli daşıyıb futbol oynamaqdır. Sən də əlavən var, sən əlavə mən də eləmişim, daha gedirə kimi nefsi var, həmişə oyunlara gəlmişik, atadan, babalarımızdan gələn bir şey. Yəni, atam, inşallah elə də davam eləyəcək. Elə də davam eləyəcək, yəni belə bir şey deyim, biraz qırağa çıxacaq bir şeydir. Atam yəni xəstə olan vaxtı, dünyasını dəyişib, ölmə yadında belə, Allah dəmir öndən əmət eləsin, olanda belə məndə nefsi hesabını soruşurdu. İndiyəli kimi yadındadır. Ürək. Gözünüzdən qoyur. Elə bir ki, neftçi ölüm əqlində olanda belə neftçi hesabı sonuç, dinləyək ki, bir adına partizandan oyunu idi. Lavinio şeydən, uzaqdan zərbətdən şeyləyən vaxtı. Yəni, ən pis günümdə, özümün də ən pis günümdə, rəhmətə gedən günüm belə neftçinin avruxu bu koyunuydu. Gözüm telefondaydı ki, hesabda heç olmasa neftçi qalır, qarib gəlsə, heç olmasa həmin gün bir bazı təsəllim olsun, üzüm gülsün. Yəni, ən pis günümüzdə belə neftçiyyatdan çıxmır. Bir də deyirəm ki, Müslüm Tayyip bir de konaklarına göre bir her zaman neftçiyidir. Neftçi haldadır, oradadır. İnşallah işgalı başta kaydadır. Neftçi bizim ürəyimdir. Ulusta ulusta neftçi bizim ürəyimdir. İnşallah. So, deyilən sağlığa bir tane kofi. Kofi. Oğlum. Bir kaşın kofi çay. Mən çay içeceğim. Çay da bilir miyim? Sağ ol. Eşitiz değerli azarkeşler. Deyin neftçi uğurlar. Bəli, gözəl izləyicilərimiz, biz hal-hazırda Metexanla və Anton əmisi ilə gedirik futbola baxmağa. Sumqayıt Neftçi oynayacaq, birazdan öncədən konsert olmalıdır, bəli. Konsert olacaq. Daha sonra isə biz futbolçuların səhnəyə, yəni stadiona daxil olması ilə gözəl bir maç izləyəcəyik. Doğma şəhərim Sumqayıt, doğma klubum Neftçiyə qarşı. Komandamıza uğurlar. Şu, açılış oyunda. Yaxşı bir nəticə ilə Bakıya qayıdaq. Neftçi qələbə gözləyirik səndən. Uşaqlar normal futbol oynayın. Vəziyyət çox gərgindir. Və bu da Mehdi Senzadə Adina stadion. Millət doludur, bütün biletlər satılıb. Hər şey daha yaxşı olmalıdır. Bu azarkeşlər yaxşı futbola layiqdirlər. Azarkeşləri ilə Forza Neftçi ilə gedirik. Biz ayrılan sektordə əyləşəcəyik inşallah. Və düşünürəm ki, daha yaxşı olacaq. Əhəl olacaq. Komandamız qələbə qazanacaq. Və mənim oğlum Metexan da bugün birinci dəfədə stadiona gəlir. Neftçi Azarkeş olaraq inşallah düşünürəm ki, məndən sonra davam eləyər hər şey. Üstümüzdə Forza Neftçini görürsünüz. Neftçi harada çox həmişə oradadır. Neftçini Forzası təsəvvür eləmək olmur. Və olmaz da. Birazdan öz mahnılarını oxuyacaqlar. İndi hələ ki hiss oxuyur. Birazdan səhnədə azarkeşlər olacaq. Və bu açılışlar daim Neftçi komandası ilə olub. Çünki ən nüfuzlu komandalarımızdan biri, ən birincisi Neftçidir. Bir də imkan varsa bu himni dəyişin. Elə himn olar ha. Qəhrəmanımlar şanlı vətəni
hər an can qurban sənə min məhəbbət. Sünqayt qol vurdu, nə deyə bilərsən? Sünqayt! Metə də məyus olub Sünqaytın qol vurmağı münasibətiyinə, çünki onun sevimli komandası uçur, neçə. Amma eyb yox, mən düşünürəm ki, hesab bir-bir olacaq. Adətən açılış maçlarında hesab belə tamamlanır. Evi qaldırdı, başla zərbə olmadı. Sünqayt komandası yaxşı münasibə olunur, indi görək nə olacaq ardı. Sünqayt işinin topu Neftçinin qapısından keçirdi. Belə. Hal-hazırda gərginlik var. Sumqayıtın oradakı azarkeşləri, balaca azarkeşləri Neftçi komandası haqqında pis-pis şeylər dediyinə görə incident yarandı hal-hazırda. Amma polislər bunun qarşısını almağa müvəffəq oldular hal-hazırda. Sakitçilikdir. Neftçi sektoruna bilet alıb Sumqayıtadır. Qırxıncı dəqiqə gedir. Neftçinin hələ bir dənə kəsərli hücumunu görə bilməmişik və qapısında iki dənə qol görüb. Əgər hesab belə bitərsə, Bojoviçin, yəni Neftçi postunda ilk məğlubiyyəti olacaq. Bu yaxşı bir şey deyil, çünki Neftçi komandasına 3 xal hava və su kimi lazımdır. Çünki Qarabağ rəqiblərindən uzaqlaşır zatən. İkinci yerdə Neftçidir, Neftçidən biraz uzaqlaşacaq. Xalq fərqini 10-15 ildə səbələnəsə, ondan da biraz artırmağa nail olacaq. Bu yaxşı bir şey deyil. Katastrofdur. Hal-hazırda topun arxasında Emin Mahmudovu gördük. Emin qapıya yox, asma elədi. Cərmə. İkinci hissə başladı. Sumqayıt nə azından çox qomsu o qapıya 2 dənə top vurmuşdu. İnşallah Neftçi komandası üçün də ona düşərli olar. Biz də o qapıya düşərik və hesabı ən azından bərabərləşdirməyə nail olarıq. Görək indi nə olacaq? Hal-hazırda Sumqayıt komandası ümumə keçir. Və bəli, onun qarşısı, hücumu qarşısı alındı. Haydi Neftçi irəli getmək lazımdır. Bizim uşağın birinci oyunudur. Neftçi də artıq ikinci hissənin ilk dəqiqələrində bir neçə qol epizodu yaradıb. Amma hesab daha bir rahatın müşahidə olunmuyor. Görək nə olacaq. Azarkeşlər dayanmırlar, komandanı qələbəyə səsləyirlər. Hakim vara getdi, penalti. Mümkün penaltini yoxlayır. Bilmək olmaz. Olsa belə, tutaq ki, 2-1 oldu da yəni.
Daha sonra nə olacaq? Məlum deyil, çünki artılma dəqiqələr oynanılır. Bizim balaca azarkeşimiz də var. Nə deyə bilərsən oyun haqqında? Oyun yaxşı idi, prosta özlərinə çox güvənmirəm. Nefçi azarkeşisən də sən? Bəli. Balaca vaxtdan? Komandaya nə deyə bilərsən burdan? Uğurlar həmşə. Uğurlar həmşə. Bəs oyunçulara nə demək istəyirsən burdan? Demək istəyirəm ki, həmşə ürəklə oynasınlar və özlərinə inansınlar. Bəli. Çünki onlara siz baxırsınız. Bəli, bu azarkeşlər böyük futbolçu olacaqlar. Ən azından azarkeş olacaqlar. Onların ümidlərini qırmaq olmaz, axıra qədər oynamaq lazımdır. Qormanı haqqın verməyə lazımdır. Bəli, gol. 2-1. Adam sevinə bilmədi. Bu nə isə? Görək də. Görək sonra nə olur. 2 dəqiqə hakim oynadırsa, ya oynatmayacaq. Pa, niye nefti kazanmadı? Nefti kazanmadı? Ne bileyim bala, bilmiyorum. Onu ancak neftinin rəhbərləri bilir, oyuncular bilir, məşqçiləri bilir. Yəqin ki, gələn dəfə udallar. Ha?